Hər vaxtınız xeyir olsun, əziz dostlar. Bugün danışacağım mövzu hamının yaralı yerlərindən biridir. Baxmayaraq ki, mən bu mövzu ətrafından canlı yayımlarda xeyri danışmışam, hələ də danışmağa davam edirəm. Amma istədim bir video şəklində çəkin, bunu saxlayayım səhifədə ki, hər dəfə mənə bu sualı verəndə ən azından linki sizə göndərə bilim. Mövzumuz qrammatikadır, dostlar. Mən sizə artıq qrammatikanın necə öyrənilməsi barədə danışmışam. Bir neçə videolarda bu barədə yenidən çəkəcəyim ki, bizdə əsasən bu günləri məktəb və universitet kurs sistemində qrammatikanın daha çox formasına üstünlük verilir, lövhədə yazılaraq analiz edilir, təhlil edilir, amma bizə lazım olan dostlar qrammatikanın mənası və tətbiqatıdır. Yəni inanın ki, dostlar, forma əzbərləməklə yaxşı qrammatikada danışacağınıza ümid etməyin. Necə ki bu baş verməyib, elə indi də baş vermir, özünüz görə bilərsiniz. İllərlə məktəblərdə qrammatika əzbərləməmizə rəğmən biz ingiliscə rahat danışa bilmişik. Yenə deyirəm, bu mövzuda biraz da daha dərin danışacağam, amma bu gün konkret bir dənə misal sizə göstərmək istəyirəm ki, sual verə bilərsiniz, yox, mən biz yaxşı bura hətta mən aid eləyərdim təkcə qrammatikanı yox dostlar, həmçində sözləri. Sözləri necə öyrənmək lazım? Yadınıza gəlirmi biz danışırdıq ki, mən hər dəfə sizə deyirəm sözləri tək-tək öyrənməyin, individual şəkildə öyrənməyin. Azərbaycan dilinə tərcümə etməkdə bir sıxıntı yoxdur. Təbii ki, biz onun mənasını başa düşməliyik. Lakin bir sözü o Azərbaycan dilinə tərcümə etdimmi, bitdi və bu şəkildə yüzlərlə söz öyrəndim, sonra onu cümlədə istifadə edərəm, proses belə baş vermir. Həmişə yadınıza gəlirmi, danışıram mən sözləri frazalar şəklində öyrənirəm. Fraza deyəndə əslində mən onu nəzərdə tuturam ki, siz necə deyirlər, deyək ki, bir cümlə oxuyursunuz, o cümlədə cəmi 3 söz var. Məsələn, he likes cars, düzdürmü, onun maşınlardan xoşu gəlir. Burada sənin bilmədiyin söz deyək ki, likes sözüdür məsələn. Bəyənmək sözünü bilmirsən tərzində ki, sən bunu tək olaraq götürüb və necə deyirlər, lüğət dəftərinə yazdığın zaman birinci onu məsdər formasına götürəcəksən, like sözünü götürəcəksən, xoşlamaqdır, bu cür əzbərləyəcəksən, sonra o deyək ki, cümlədə istifadə olanda üçüncü şəxsli qarşıma çıxanda bir də qrammatikanı öyrənməlisən ki, sən demə burada s olmalıymış, onu bura birləşdirəcəksən, nəzərə alın ki, bu sadəcə 3 sözdən ibarət olan bir cümlədir. Bütün ingilis dilində, mən də Azərbaycan dilində danışıram, bu şəkildə ingiliscə danışarkən bizim bu qədər fikirləşməyə vaxtımız yoxdur dostlar. Onun orada like sözünün mənasını bilmək istəyirsə, he likes cars, bunu cümlə şəklində götürün, özünüz üçün yazın. Bu sizə nə verəcək? Birincisi, bu sizə verəcək ki, siz artıq kiçik bir hekayə xatırlamış olacaqsınız. Onun maşınlardan xoşu gəlir. Hələ o sözünə bir ad da versəniz, da ki, Orxan adını versəniz, Orxan likes cars, Orxanın maşınlardan xoşu gəlir desəniz, fikir verin, sanki balaca bir hekayə öyrənirsiniz. O ki, hekayənin içərisində bu sözü elə öyrənirsiniz ki, dostlar, artıq bu sözü digər kontekstlərdə görəndə avtomatik Orxan maşınlardan xoşu gəlir cümləsi yadınıza düşür. Yəni, bax, sözü bu şəkildə öyrənəndə emotional memory deyilir, emosional yaddaşımızda daha yaxşı olur. Hətta balaca uşaqlar da belədir, fikir verin dostlar, biz onlara tutaq ki, mənim yanıma gəl deyəndə, bir yaşı da olsa uşaq, sən ona mənim yanıma gəl bu sözü 3 dənə ayrı-ayrı söz kimi, qrammatika kimi əzbərədi, sonra bu sözü demirsən ki, heç onun xəbəri yoxdur dünyadan bir yaşına, düzdür mü? Amma sən ona birinci gündən mənim yanıma gəl, ingilislər də bilir məsələn, onu mənə ver deyəndə give it to me deyir, give it to me, 4 dənə söz var burada, amma bunu birləşdirərək elə deyir ki, uşaq artıq sözləri kontekst daxilində öyrənir. Bax, sözlər bu cür öyrənməlidir. İkinci məsələ bunun niyə görə frazalar şəkli, niyə görə cümlə şəklində öyrənmək? Bunun qrammatika əhəmiyyəti də var dostlar. Biz bilirik ki, məsələn, müxtəlif zaman formaları vardır. Bunu bizə lövhə yazaraq saatlarla izah etməyə, analiz etməyə çağırırlar. Məsələn, burada likes sözündə bizim cümlələrimizdə Orkan likes car sözündə likes-i biz götürürük. Bu birinci, ikinci şəxsdə bu məsdər formasında qalır, üçüncü şəxsdə s əlavə olunur, nə bilim cəmdə belə olur, elə olur. Amma fikir verin, adi bir misal deyim. Bu cümlə verdiyim bu Orxan likes cars, düzdür. Bunu bir 5 yaşında birinci uşağı desə, o avtomatik o like-a əlavə edəcək. Düşünmədən, fikirləşmədən, analiz etmədən. Və sən həmin o 5 yaşlı uşaqdan soruşsan ki, niyə ona deyərkən sən like-a s əlavə elədin, amma I deyəndə I like deyirsən, belə baxıb tərcümə sənin üzünə yəqin ki, belə gözünü zilləyəcək. Çünki onun üçün bunun məntiqi izahı yoxdur. O sadəcə olaraq bunu o qədər eşidib ki, sadəcə olduğu kimi də təkrarlayır. Və ya da ki, ismin tək və cəm formaları var. Balaca uşaq, ingilis uşağı. Hətta ki, ingilis uşağı olmasın, Azərbaycanlı, amma ingilis dilini təbii resurslardan öyrənən, cizgi filmlərdən falan öyrənən uşaq. Bir dənə diş şəkli görsən, tooth deyəcək, iki diş şəkli görsən, teeth deyəcək. Düzdür? Burada niyə tooth deyəcək oldu? O bilməyəcək oldu. Sadəcə olaraq o belə eşidibdir. Yəni, sən izah eləsin, niyə bu buna dönüşdü, o sənə cavab verməyəcək. Bax dostlar, qrammatikanı da fikir verməyək, kontekst daxilində öyrənəndə, cümlə şəklində öyrənəndə və bunu dinləmə özəlində də artıq qrammatikada bonus olaraq əldə edirsən. Və nəhayət üçüncü məsələ dostlar, bir digər videomda da bu barədə danışmışam. Cümlə şəklində öyrənməyin bir faydası oldu ki, sən burada təbii olaraq artıq tələffüz qaydaları, intonasiya, ritim, heca, vurğu məsələlərini də öyrənirsən dostlar. Bizdə çox vaxtı tələffüz deyəndə bəzi individual hərflərin tələffüzü nəzərə tutulur. Məsələn, R-dır, L-dir, V-dir, B-dir. Düşünürlər ki, bu
təriflərimə yaxşı tələffüz eləsəm, sözlər, cümlələr qəşəng. Xeyr, elə deyil dostlar. Baxın, hər bir dilin melodiyası vardır. Məsələn, bunu bizim dilimizə çevirdiyimiz zaman Orxanın maşınlardan xoşu gəlir. Məsələn, burada mən xoşu sözünə vurdum, düzdürmü? Orxanın maşınlardan xoşu gəlir. Orxanın maşınlardan xoşu gəlir. Fərqli-fərqli intonasiyalar var. Və biz də bunu, təsəvvürün ki, sözləri tək-tək öyrəndiyiniz zaman siz onların ingilis dilində necə səsləndiyini bilməyəcəksiniz. Fərqli yerlərdə, yanlış yerlərdə vurğunu vurmuş olacaqsınız. Ona görə də təbii olmayan bir formada səslənəcək. Amma sən bunu birbaşa cümlə şəklində ingilisin Orxan likes cars deyə eşitsən, artıq düzgün formada sənin yadında qalacaq dostlar. Fikir verdinizmi? Sözləri bax kontekst içərisində öyrənmək bir söz yadda qalır. Yaxşı qrammatika öyrənmiş olursan təbii əsaslarla şüuraltı intuitiv və həmçinin də intonasiya vurğu heca məsələlərdə öz özlüyündə həll olmuş olur dostlar. Sadəcə bunu cəhd eləyin, inanın ki 6 aydan sonra nəticəsi əla olacaq. Hər birinizə uğurlar.